Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Bildiyimiz kimi 17 mart tarixində 9-cu sinif şagirdlərinin digər bir qismi buraxılış imtahanı birinci mərhələyə daxil olacaqlar. 10 mart və 3 mart tarixində göründüyü kimi, hər halda 17 mart tarixində də qurma məsələsi iştirak edəcəkdir. Onunla əlaqədar olaraq qurma məsələsi təqdim edirəm. Yəni videonun açıqlama hissəsində alqoritmi dəqiq və səliqəli formada qeyd olunacaq. Oradan qeydə ala bilərsiniz. Ümumiyyətlə 7-ci və 8-ci sinif şagirdləri də faydalansa daha yaxşı olar. Çünki növbəti illərdə onlara da lazım olacaq. Başlayaq. Qurma məsələsi adlanır bucağın tənbələninin qurulması, xəttkeş və pərgər vasitəsilə. Alqoritmin birinci addımında deyilir. İxtiyari AOB bucağı çəkilir. Çəkmişəm. Pərgarın iti ucu, pərgarın iti ucu, pərgarın iti ucu O nöqtəsində qoyularaq çevrə mərkəzi O nöqtəsi olan bir çevrə çəkilir bu formada. Alqoritmin ikinci hissəsində deyilir ki, pərgarın qolları bir qədər kiçilərək, bax bir qədər kiçilərək bir qədər kiçilərək pərgarın iti ucunu birinci, yəni AO tərəfini kəsmə nöqtəsində bax burada gördüyünüz kimi çevrə AO tərəfini bax bu nöqtədə kəsir. Biz pərgarın iti ucunu həmin nöqtədə qoyuruq və qövs çəkirik. Yəni AO-nu kəsən aydındır mı? Bu formada. İniylə pərgarın qollarını dəyişmədən həmin işi OB tərəfi üzərində də görürük. Bax, pərgarın iti ucunu çevrənin OB hissəsini kəsən yerdə qoyaraq ikinci qövsü çəkirik. Gördüyünüz kimi. Sonra deyildiyi kimi, alqoritmda deyildiyi kimi qövslərin kəsişdiyi nöqtələrdən, bax bu iki nöqtə var gördüyünüz kimi, oradan şua çəkilir. Formada. Bak belə. Gördüyünüz xətt adlanır tənbələn. Olsun oxcuya. Belə. Oldu mu uşaqlar? İndi mütləq alqoritm açıqlama hissəsində qeyd olunacaq. Videonu bəyəndinizsə like etməyi unutmayın. Sağ olun.